Yahudilərin yaşadığı Quba rayonunun Qırmızı qəsəbəsində sinagog, Yahudi dinini öyrədən dərnəklər, Dağ Yahudilərinin muzeyi, turist informasiya mərkəzi və bir çox digər görülməli yer mövcuddur. Amma qəsəbədə bugünə qədər turizm məlumat nişanlarının olmaması bu məkanları tapmaqda turistlər üçün çətinlik yaradır. Lakin artıq mövcud çətinlik aradan qalxıb. Dövlət Turizm Agentliyinin və İsrailin Azərbaycandakı səfirliyinin təşəbbüsü ilə turizm marşrutlarının inkişafı və təkmilləşdirilməsi məqsədi ilə Quba rayonunun Qırmızı qəsəbəsində yeni turizm məlumat nişanları hazırlanaraq istifadəyə verilib. Nişanların istifadəyə verilməsi ilə əlaqədar rayonun Qırmızı qəsəbəsində tədbir və brifing keçirilib. Bildirilib ki, bu turizm nişanları vasitəsilə həm əcnəbi, həm də yerli turistlər qəsəbə boyu gəzməli və görməli yerlərin istiqamətlərini müəyyən edə. Eləcə də ərazidə quraşdırılan turizm informasiya lövhələrində həmin obyekt haqqında vacib məlumatları əldə edə biləcəklər. Qubada səfərdə olan İsrailin Azərbaycandakı səfirinin müavini Doron Peyer bildirib ki, Quba ilə yanaşı bütünlükdə Azərbaycanda turizmin bərpası üçün işlər görüləcək. Biz yerli tur bələdçilərini lazımi ləvazimatla təmin edəcəyik. Onların inkişafı üçün layihələr reallaşdırılacaq. Biz həm Qubada, həm də bütünlükdə Azərbaycanda turizmin bərpası üçün işlər görəcəyik. İsrail həqiqətən də Azərbaycanın ilisini dəstələdiyi üçün fəxr edir. Bu, yalnız Yahudi icması ilə bağlı deyil. Müxtəlif layihələrlə Azərbaycana dəstək göstərməkdən məmnunuq. Hazırda İsrail hökuməti və Azərbaycan arasında müxtəlif sahələrdə əməkdaşlıqla bağlı müzakirələr aparılır. Qarşıdakı həftədə iki ölkənin hökumət təmsilçiləri arasında yüksək səviyyəli görüş keçiriləcək və bu görüşdə müxtəlif sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunacaq. Tədbirdən sonra iştirakçılar Quba Destinasiya Menecmenti mərkəzində olublar. Burada bildirilib ki, Qırmızı Qəsəbə və Quba Destinasiya Menecmenti təşkilatı bu piyada nişanlar əsasında turistlərə Yahudi irsi üzrə turlar təşkil etməyi də nəzərdə tutur. Səfər çərçivəsində qonaqlar qəsəbədə istifadəyə veriləcək tarix muzeyində də olublar. Bu muzeyin dünyada ilk olduğu bildirilib. Birinci muzey Qırmızı Qəsəbədə tikilib, inanırıq bu yaxınlarda onun açılışı olacaq. Ən yaxşı bir muzey lərdən biri olacaq. İsrail dövləti ilə birlikdə həyata keçirilmiş, İsrail dövlətinin Azərbaycan gəlişin səfirliyi ilə birlikdə həyata keçirilib. Onlar prosesə ciddi dəstək göstəriblər, maliyyə dəstəyi göstərilib və bu artıq iki dövlətin birgə bir layihəsi kimidir. Qeyd edək ki, Dövlət Turizm Agentliyinin turizm marşrutlarında yolların nişana alınması və işarələnməsi strategiyasına uyğun olaraq qəsəbənin müxtəlif yerlərində 18 ədəd belə yeni nişanlar quraşdırılıb. Azərbaycanda Yahudi irsinin təbliği istiqamətində Dövlət Turizm Agentliyi, Azərbaycan Turizm Bürosu və İsrailin Azərbaycandakı səfirliyi gələcəkdə növbəti layihələri də birlikdə həyata keçirməyi planlaşdırır. Emin Vaqifoğlu, Kamal Hüseynli, Quba.